Azərbaycan-Qarabağ müharibəsi əlilləri, veteranları və şəhid ailələri İctimai Birliyi Sumqayıt şəhər filialının hesabat yığıncağı keçirilib. Tədbirdə öncə Azərbaycan Respublikasının dövlət himni səsləndirilib. Daha sonra şəhidlərin və İctimai Birlik üzvlərindən hesabat dövründə rəhmətə gedənlərin xatirəsi bir dəqiqəli sükutla yad edildi. İctimai Birliyin Sumqayıt filialının sədri Tərlan Hacızadə çıxış edərək il ərzində filialın fəaliyyəti haqqında hesabat verdi və qarşıda duran vəzifələrdən danışdı. Daha sonra çıxış edən İctimai Birliyin sədri Mehdi Mehdiyev tədbirin keçirilməsinin əhəmiyyətindən danışdı. Çıxışlardan sonra İctimai Birliyin ictimai siyasi həyatında fərqlənən bir neçə şəxsə birliyin medalları təqdim olundu. Tədbirin keçirilməyində məqsəd il ərzində filial tərəfindən filialın fəalların vasitəsilə həyata keçirilən tədbirlər analiz olunur və növbəti ilin tədbirlər planı təsdiqlənir. Bu il bizim üçün çox dolğun olmuşdur. Sumqayıt şəhərində gedən abadlıq işləri çərçivəsində bizim təşkilat da kənarda qala bilməzdi və bilavasitə olaraq Sumqayıt şəhərinin məktəblərində xüsusi olaraq hərbi vətənpərvərlik mövzusunda tədbirlərin keçirilməyini qarşısına məqsəd qoymuşdu. Və bildiyimiz kimi bu il cənab prezidentin imzaladığı sərəncamla Azərbaycan Xalq Cümhuriyyətinin, Azərbaycan Milli Ordusunun başının erməni daşnaqlarından təmizlənməsinin 100 illik il dönümləridir. Bu mövzuda biz məktəblərdə xüsusi olaraq vətənpərvərlik mövzusunda tədbirlər keçirdik və qeyd edeyim ki, həmin tədbirlərdə fəal iştirak edən yeniyetmə və gəncləri də biz hamısını öz siyahımıza götürmüşük. İnşallah gələn il nəzərdə tutulur ki, o uşaqların, yeniyetmə və gənclərin mükafatlandırılması bizim təşkilat tərəfindən qarşımıza məqsəd qoyulub. Bugün bu hesabat yığıncağında 2019-cu ilin tədbirlər planı təsdiq olunacaq və tədbirlər planının ən əsas birinci maddəsi gələn il Sumqayıtın 70 ili tamam olur. Və bu 70 ildə biz də bir ictimai təşkilat olaraq öz töhfəmizi şəhərimizə verməkdir. Və buna görə də burada gələn ilin tədbirlər planı təsdiq olunacaq və inşallah gələn ilimizi uğurla həyata keçirəcək. Şəmistan Fikrətli, Firuzad Gözəlov, Dünya TV.